Salam əziz dostlarım, şirin şəkər dostlarım, necəsiz? Bugün Azərbaycanın dahi bəstəkarı Üzeyir Hacıbəylinin dünyaya göz açdığı gün ölkəmizdə Milli Musiqi Günü kimi qeyd edilir. Şərqdə ilk operanın müəllifi kimi tanınan Üzeyir Hacıbəylinin anadan olmasının məhz bugün 138-ci il dönümüdür. Bugün də çox maraqlı qonaqlarımız olacaq uşaqlar. Mehriban Vokal Qrupunun üzvləri az sonra studiyamızda olacaqlar. Onların ifasında mahnılar dinləyəcəyik, dahi bəstəkarımız haqqında söhbətlərimiz olacaq. Amma indi istərdim ki, WhatsApp ünvanınıza gələn, yəni sizdən gələn şəkilləri izləyək, daha sonra studiyamızda görüşərik.
Aferin uşaklar. Çok sağ olun bu güzel ifaya göre. Buyurun eyleşin. Bu gördüğünüz istedadlı dostlarımız Mehriban Vokal Grupunun üzvləridir. Hər birinizi salamlayıram, hoş gəlmisiniz. Başlayaq səndən, özünüzü təqdim edin, bir sizinlə tanışaq. Salam, mənim adım Nihatdır. İlk öncə mən çox şadam ki, Üzeyir Hacıbəylinin ad günündə, yəni doğum günündə sizin verilişdə iştirak edirəm. Həm də bugün Milli Musiqi günüdür, deyil mi dostlar? Sizin ifanızda gözəl musiqilər dinləyəcəyik bugün, bu gözəl qızımızla da tanış olaq. Salam, mənim adım Nilgün. Mənim 11 yaşım var. Mən 6-cı sinifə keçirəm. Və mən vokalda 3 il iştirak edirəm. Aha, bu gözəl qızımızın adı nədir? Salam, mənim adım Məryəmdir. 9 yaşım var. Mən 1 ildə vokalda məşğul oluram. Və 4-cü sinifdə oxuyuram. Salam, mənim adım Teymurdur. Mənim 10 yaşım var, 5-ci sinifdə oxuyuram. Mən də 3 il vokal iştirak edirəm. Aha, 3 ildir vokalla məşğulsan. Aferin. Salam, mənim adım Yusufdir. 14 yaşım var və 5 ildir ki, vokalla məşğul oluram. 8-ci sinifə keçirəm. 8-ci sinifdə oxuyursan artıq. Aferin. Salam, mənim adım Nərmindir. 5-ci sinifdə oxuyuram, 10 yaşım var. Aha, bəs vokalla neçə ildir məşğulsan? 3. Aha. Salam, mənim adım Nərmindir, 10 yaşım var və 5-ci sinifdə oxuyuram, 2 ildir vokalla məşğulam. Aha, nə gözəl, çoxlu mahnılar ifa eləməyə bacarırsınız. Artıq 5 il, 3 il, 1 il müəyyən bir zamandır, deyilmi? Uşaqlar, deyirlər ki, adətən ifaçılıq, yəni genetik olur da səsi insanın. Sizin ailənizdə mənə çox maraqlıdır. Musiqiçi varmı? Mənim anam piyano çalır. Aha, sizdən var deməli. Sizdə də var? Məndə yoxdur, amma mən çox sevirəm. Piyanino ilə məşğul oluram. Aha. Mənim ailəndə bacım piyanino çalır. Aha, sizdə musiqiçi var. Bəs bu musiqiçi olmayanlar, sizdə də var? Buyur dostum, danış. Mən tarla məşğul oluram. Bununla yanaşı piyanino da çala bilirəm. Aferin, həm vokal, həm tar, həm piyanino. Hansıra da, həm dərslər. Necə çatdırırsa? Və bizim ailədə bir çox insan musiqi ilə məşğul olur. Aa, odur. Artıq, yəni, fitri istedadın var sənin. Genetik keçib sənə. Çatdıra bilirsən, yəni, hamısını bir arada. Çətin olmur. Xeyr. Heç çətin olmur. Aferin sənə. Deməli, insan istədiyi də alınır, hə? O bəhanələr ki var, bəzi dostlarımız deyir, yox, çatdıra bilmərəm, dərslərimi ancaq çatdırıram, o, yəni bəhanədir, hə? Bəs bu musiqiçi, ailəsində musiqiçi olmayan dostlarımız, sizdə bu musiqiyə bağlılıq necə yarandı? Mən çox istəyirdim musiqiyə və 1-2 il, 3 il istəyirdim musiqiyə, ondan sonra mənim 8 yaşım tamam olandan sonra mənə qoydular. İndi mənə çox maraqlıdır ki, sən 1-2-3 il istəmirsən, sonra sən niyə 8 yaşında göndəriblər? Qabaqcadan, yəni göndərmədilər. 3 il səni intizarda saxladılar, sonra göndərdilər. Niyə elə oldu? Çünki deyirdilər ki, mən çox balacəm musiqi üçün. Çox pis səsim var. Yəni, valideynlərim fikirləşib ki, qavramazsan, sənin üçün çətin olar, dərslərinlə çatdırmazsan, gözləyiblər 8 yaşa çatasan, sonra aparıblar. Və sizdə uşaqlar? Demişəm, anama demişəm və qoyub məni 2 ildir. Aha, sən intizarda saxlamayıblar, deyən kimi aparıblar. Aferin, bəs o yaraşıqlı bəylərimizin səsi gəlmədi. Hə, sən? Mən uşaqdan gəşəng səsi... Oy! Mənim uşaqlıqdan həvəs var idi. Aha, həvəsin uşaqlıqdan olub. Mən vokaldan əlavə də gitarla məşğul oluram və musiqiyə uşaqlıqdan həvəsim var. Gitarı çalmağı da bacarırsan. Təsadüfən gətirməmişsən? Xeyr. Hə, gələn dəfə gətirərsən. Sən musiqiyə həvəsin, yəni ailədən gəlib sizdə, yoxsa sən özün dostlarında gördün? Necə oldu musiqiyə həvəsin yarandı? Yox, özüm həvəs yarandı. Aha, özün həvəs göstərdin, aydındır. Uşaqlar, bildiyiniz kimi qeyd elədik, dostumuz da vurguladı ki, bugün Milli Musiqi günüdür, 18 sentyabr və o cümlədən Üzeyir Hacıbəylinin doğum günüdür. Və bildiyiniz kimi Şərqdə ilk operettanın yaranması Üzeyir bəyin adı ilə bağlıdır, düzdür mü? Və mənə çox maraqlıdır, görüm dostlarımız biləcəyimi bu sualın cavabını. İki musiqili komediyası var ki, Üzeyir bəyi çox məşhurlaşdırdı. Onlar hansılardır? O olmasın, bu olsun. Aferin, bəs ikinci seansı idi? Arşım alın.
Tamamilə doğrudur dostlar. Nə gözəl ki sizin məlumatınız var. Bizim himnimizin musiqisi də Üzeyir Hacıbəyliyə məxsusdur. Doğrudur. Əhməd Cavadın sözlərinə bəstələdiyi çırpınırdı Qara Dəniz mahnısı. Bildiyiniz kimi tək Azərbaycanda deyil, Türkiyədə də məşhurdur. Bəlkə o mahnıdan bir bənd sizdən xahiş eləsəm, ifa eləyərsiniz? Canlı olaraq. Çırpınırdın Qara Dəniz, baxıb Türküm bayrağına. Çırpınırdın Qara Dəniz, baxıb Türküm bayrağına. Ah ölmədən bir görsəydim, düşə bilsəm torpağına. Ah ölmədən bir görsəydim, düşə bilsəm torpağına. Alqışlayırıq dostumuzu. Çox sağ ol. Çox sağ ol. Uşaqlar, Üzeyir Hacıbəyli bilirsiniz də təkcə musiqi bəstələmirdi. Həm də xalq musiqisinin nəzərə əsaslarını sizlərə çatdırmaq üçün müxtəlif vəsaitlər hazırlayırdı. Və məlumat üçün deyim ki, ola bilər, bilməyən dostlarımız ola bilər, 1945-ci ildə nəşr edilmiş Azərbaycan xalq musiqisinin əsasları adlı elmi əsəri Üzeyir Hacıbəylinin musiqişünas alim olaraq fəaliyyətinin yadigarı kimi bu gündə musiqi dərsliyi kimi istifadə edilir. Söhbətimizi davam edəyərik uşaqlar. İstərdim ki, indi sizdən növbəti bir ifa gəlsin. Hı, gəlsin? Bəli. Buyurun, dinləyək uşaqlar.
Aferin uşaqlar. Gəlin indi sıxlaşaq, bir iki şəkil çəkdirək. Şəkil çəkdirməyi sevirsiniz? Gəlin bura. Biz şəkillər çəkdirdik. İndi də sizdən gələn foto şəkilləri bu mənəm rubrikasında izləmək zamanıdır. Rubrikasını izlədik və qayıtdıq studiyamıza artıq sondur. Sonda onu deyim ki, proqramımızı bir daha izləmək istəsəz, uşaqlar Ayrıbə Günəşin rəsmi YouTube kanalına daxil olaraq qaçırdığınız proqramlarımızı izləyə bilərsiniz və digər sosial şəbəkələrdən də bizi izləməyi unutmayın. Uşaqlar, artıq sağollaşma zamanı gəldi, yetişdi. Çox sağ olun, minnətdaram ki, bugün gəldi studiyamızda. İştirak elədiniz, həqiqətən də rəng qatdınız proqramımıza. Ekran qarşısında yerləşən dostlarımız, nəzərinizə çatdırım ki, bugünkü qonaqlarımız Mehriban Vokal qrupunun üzvləri idi. Buyurun uşaqlar, sizin də son sözünüz varsa eşidək. Mən ilk öncə burada Mehriban Rəqs və Vokal qrupunun bədii rəhbəri Səbinə xanım və Mehriban Vokal qrupunun bədii rəhbəri Esmeralda xanıma salamlarımı göndərəm və bununla yanaşı Ayrıbə Günəş işçilərinə və Ayrıbə Günəş operatorlarına buradan çoxlu salamlarımı və təşəkkürlərimi bildirirəm. Minnətdaram, biz də salamlayırıq müəllimlərinizi və kimsə var, söz demək istəyirsiniz uşaqlar? Buyur. Mən buradan Esmeralda müəlliməyə və Səbinə müəlliməyə salamlarımı bildirirəm. Bir də Ayrıbə Günəşi izləyən bütün izləyicilərə salamlarımı bildirirəm. Mən çoxlu salamlar göndərirəm dostlarıma və sinif yoldaşlarıma. Və bütün bizi izləyən tamaşaçılarımıza həm salamlayırıq, həm də sağollaşırıq artıq. Sağ olun dostlar, əl-əli.